Salam dostlar. Sabah iyun ayının 28-də bir qrup ictimai fəal siyasi partiyaların, ictimai təşkilatların dəstəyi ilə aksiyalarda cərimə olunmuş şəxslərə yardım məqsədi ilə marafon keçirir. Bu marafonun əhəmiyyəti haqqında yəqin ki, artıq danışılıb, məlumatınız var. Mən bir şey diqqətə çatdırmaq istəyirəm ki, bu marafonda iştirak ancaq həmin insanlara maddi yardım etmək, onların cərimələrinin ödənilməsi deyil. Bu həm də bizim həmrəyliyimizi göstərir. Bu həm də bizim həmin insanlara, bizə görə aksiyalarda iştirak etmiş, müxtəlif səbəblərdə repressiya olunub, haqsız cərimə olunmuş insanlara öz dəstəyimizi göstərməkdir. Və bunun ən böyük əhəmiyyəti bundan sonra olacaq aksiyalara, bundan sonra olacaq hərəkətdə insanlara öz daimi dəstəyimizi göstərməkdir. Onlar bilməlidirlər ki, heç vaxt tək deyirlər. Onların elədiyi hərəkətdən ötürü hamımız cavabdehliyi daşıyırıq, hamımız bundan ötürü bir yerdə cavab verməyə hazırıq. Ona görə də burada fikirləşmək lazım deyil yəqin ki, kiminsə nəyəsə gücü çatır, kimin nəyə gücü çatmır. Hətta simvolik bir məbləğlə də orada iştirak etmək həmin insanlara dəstək göstərməkdir. Sabah biz birliyimizi göstərməliyik, öz həmrəyliyimizi göstərməliyik. Biz göstərməliyik ki, bizim sayımız ancaq aksiyada iştirak edənlərdən, ancaq aktivdən və deyək, siyasi hadisələrdə çox fəal iştirak edənlərdən ibarət deyil. Hətta cəmiyyətin çox fəal olmayan hissəsi də, kənarda qalan, hadisələrdən kənarda qalan hissəsi də bizimlə bir yerdədir. Bu hamının dəstəyi olacaq. Bu hamının həmrəyliyini göstərəcək. Bütün millətimizin, bütün xalqımızın. Ona görə də biz heç olmasa burada öz sayımızı göstərməliyik. Biz bilməliyik ki, biz bir yerdəyik. Nə qədər ki, bir yerdəyik, biz güclüyük. Bizim heç bir repressiyadan, heç bir həbsdən, heç bir cərimədən qorxumuz yoxdur. Düzdür, bu adamların hamısının, mən təkrar edirəm, hamısının, bəzisinin yox. Bu məbləği ödəməyə imkanı yoxdur. Yəni, imkan o adam bu aksiyalarda iştirak etməzdi və cərimə olunmazdı yəqin ki. Kimlərsə ödəyiblər. Kimlərsə bu cərimələri ödəyiblər artıq, amma fərqi yoxdur. Onun nəyin hesabını ödəyiblər, bunu hamımız yaxşı bilirik. Balalarının boğazından kəsməklə, ən yaxınlarının köməyi ilə bunu ödəyə biliblərsə, bu demək deyil ki, o adamların da bizim köməyimizə, heç olmasa bizim mənəvi dəstəyimizə ehtiyacı yoxdur. Buna görə bütün dostları bu aksiyada fəal iştirak etməyə çağırıram. Və təkrar edirəm, bu ödəmək deyil ki, hansısa bir məbləği özünü məcbur edib, özünü çətinliyə salıb yan etmək lazımdır. Hər bir məbləğin, hətta ən kiçik, ən simvolik bir məbləğin də burada əhəmiyyəti var. Ona görə ki, repressiyaların davam etdiyi, günü-gündən ağırlaşdığı, vaxtaşırı olaraq kütləvi hal aldığı bir cəmiyyətdə bizim birliyimiz yəqin ki, başqa repressiyaların da qarşısını ala bilər. Yəni, bu hakimiyyət bilməlidir ki, həmən insanlar tək deyirlər. Həmən insanlar bu hərəkəti eləyəndə tək özlərindən yox, həm də bizə arxayın olublar, həm də bizə güvəniblər. Bizim güvənimiz isə, bax, bugünkü gündə göstərilməlidir, belə hadisələrdə göstərilməlidir. Hakimiyyət bilməlidir ki, tək siyasi, ictimai həyatda fəal iştirak edən insanlar yox. Bugün güya ortada olmayan, bu gün hansısa səbəblərdən aktiv iştirak edə bilməyən insanlar da bizimlədir. Onlar da cəmiyyətdə baş verən eybəcərliləri görürlər, buna qarşı öz etirazlarını bildirirlər və məncə bu da elə etirazın bir formasıdır. Bizim oradakı sayımız, bizim oradakı iştirakımız yəqin ki, bu insanların da sayını göstərəcək. Ona görə də bu təşəbbüsü göstərmiş insanlar, işçi qrup inanırlar ki, sabah çox böyük bir kütlə, çox böyük bir bütün cəmiyyələrdə olan insanlar bizimlə bir yerdə olacaqlar. Gəlib, heç olmasa öz mənəvi dəstəklərini göstərəcəklər. Yenə təkrar edirəm, məsələ məbləğin böyüklüyündə, kiçikliyində deyir. Məsələ marafonda iştirak etməkdədir. Bu elə marafonun birinci hissəsidir, bu elə marafonun birinci mərhələsidir, gələn mərhələlərdə olacaq və inanıram ki, bizim bu birliyimiz sona kimi davam edəcək. Sağ olun, minnətdarım.